Ha. Deməli bu taksonomiyanın əsas mahiyyətində dayanan məsələ üç hissədən ibarət olması oldu. Ümumiyyətlə taksonomi ifadəsi ümumi ifadədir. Amma biz onu sonradan bu sahələrə görə ayırırıq. İdraki sahə, effektiv emosional və psixomotor sahələr olaraq üç qrupa ayırırıq. Deməli yoldaşlar, hər bir sahənin özünə məxsus, belə deyək də, xüsusiyyətləri var. Biz bunları onsuz da geniş şəkildə sizdən keçəcəyik. Bax, bu vacib olan hissələrdən biridir. Testlərdə qabağımıza çıxır. Ay müəllim, o hardaydı? Mən görmədim, yadımdan çıxdı. Oxuya bilmədim o hissəni. Yəni bunu mənə sual verməməkdən ötürü bu hissəni bərbaşdan oxuyur. Ya screen eləyin götürün, ya konspektdən harasa köçürdün. Mütləq harasa qeyd eləyin bunu. Çünki taksonomiyanın təlimdə hansı rolları varsa, bax onları yazmışam bura. Testlərdən çıxardığım və kitabda 2-3 dənə cümlə veriblər, amma mən ümumi testlərdən çıxartmışam. Taksonomiyanın təlimdə rollarından biri, dərsi planlaşdıranda istifadə olunur. Dərsin təlim nəticələrinin, o alt standartdan çıxartdığımız dərsin məqsədi var, onu müəyyənləşdirilməsində. Tapşırıqların hazırlanmasında, özə tapşırıqların müxtəlif səviyyələrdə hazırlanmasında iştirak istifadə olunur taksonomiyadan. Qiymətləndirmənin sistemli və ardıcıl şəkildə təşkil edilməsi, təfəkkürün bütün növlərini, amma testdə nə yazır? Yazır ki, yalnız təfəkkürün yalnız tənqidi növünü inkişaf elətdirir. Səhvdir. Əsas məqsədi təfəkkürün yaradıcı növünü inkişaf elətdirmək. Səhvdir. Təfəkkürün bütün növlərinin inkişafı, həm məntiq, həm tənqid, həm də yaradıcı və təlim metodlarının müəyyənləşdirilməsinə imkan yarada bilir. Demək yoldaşlar, bu fərqləndirdiyim bu hissə taksonomiyanın təlimdəki rollarına aiddir. Dərsin planlaşması, dərsin məqsədinin müəyyənləşdirilməsi, tapşırıqların müxtəlif səviyyədə hazırlanması, qiymətləndirmənin sistemli və hazır şəkildə təşkil edilməsi, təfəkkürün bütün növlərinin məntiq, tənqid və yaradıcı formalarının inkişaf elətdirilməsi nəyə aid oldu? Demək ki, taksonomiyanın təlimdəki roluna. Təlim metodlarının müəyyənləşdirilməsi deyəndə də məhz bunu nəzərdə tuturuq, yoldaşlar. Bu, yəni, yenə deyirəm ki, bunu mütləq şəkildə sizdən soruşacağım. Ona görə də buna xüsusi diqqət edirsiniz. Taksonomiya iyerarxiya əsaslanan sistemdir. İyerarxiya nə deməkdir? İyerarxiya, belə deyək də, sadədən mürəkkəbə. Taksonomiya sadədən mürəkkəbə əsaslanan bir sistemdir. Yəni aşağı səviyyədən yuxarı səviyyə. Baxın yoldaşlar, burada indi bu təsvir göstərilibdir. Burada iki dənə təsvirimiz var bizim. Bu təsvirlərdən biri köhnə bulum taksonomiyasına aiddir, biri təzə bulum taksonomiyasına aiddir. Köhnə bulum taksonomiyasını tərtib eləyən elə bulumun özü olmuşdur. Yəni idrak taksonomiyasına biz bulum taksonomiyası da deyirik də bəzən. Köhnə bulum taksonomiyasına biz 1956-cı il versiyanı götürsək, bu biliklə başlayıb dəyərləndirməklə bitən versiyadır. Yəni ən yüksək mərhələsi dəyərdir, ən aşağı mərhələsi isə bilikdir. Bilik mərhələsi və ya bilmə mərhələsi. Amma taksonomiyanı yeniləyəndə onun tələbələri Andersonla Kraslov taksonomiyanı yeniləyiblər və bu taksonomiya yenilənməsinə əsasən artıq ən yüksək mərhələ köhnədən fərqli olaraq yaratmaqdır. Və sintez yaratmaq deməkdir. Təzədə adı yaratmaq formasında verilibdir. Köhnədə də dəyərləndirməkdir. Burada dəyərləndirmək adı ilə verilib 5-ə yerləşdirilib. Və bir də bir dəqiqə üzr istəyirəm arkadaşlar. Mən ətraflı bir şəkildə göstərməyim üçün buradan paylaşacağım. Baxın yoldaşlar, burada fikir versəz, son iki mərhələnin yeri dəyişib. 1, 2, 3, 4, 5 və 6. Demək ki, 6 mərhələdən ibarətdir. Bu ilk 3 mərhələ var ha. İlk 3 mərhələ. Yadda saxlamaq, anlamaq və tətbiq etmək mərhələləri aşağı təfəkkür səviyyəsinə aiddir. Növbəti 3 mərhələ isə buna deyilir yuxarı təfəkkür səviyyəsi. Aşağı təfəkkür mərhələsində biz belə ad qoyuruq da. A, T, S. Amma bu birisinə nə deyirik? Y, T, S. A, T, S aşağı təfəkkür səviyyələridir.
YTS yuxarı təfəkkür səviyyələrdir. Bak, iki yerə böldükdə belə yadımızda saxlayaq biz bunu yoldaşlar. Demək aşağı təfəkkür səviyyələrdə, yuxarı təfəkkür səviyyələrdə mövcuddur. İndi yoldaşlar, bununla bağlı suallar bəs necə gəlir? Bununla bağlı o taksonom biliyin növlərində nətər suallar ki düşürdü. Özür istəyirəm. Situasiya tipli. Burada da suallar situasiya tipli gəlir bizim qarşımıza. Və situasiyanı verir və soruşur ki, bu hansı mərhələyə aiddir? Bu hansı mərhələdədir? Bunu da biz tapmaqdan ötürü yenə də bu mərhələlərin hər birinin mahiyyəti ilə tanış olacaq sizlə. O tanış olandan sonra da situasiyaları tapanda rahat tapacaq. Əvvəla mən onu demək istəyirəm ki, bu taksonomiyanın vasitəsilə biz uşaqlarımıza tapşırıqlar hazırlayırıq. İndi mən sizə sual verim, siz cavab verin. Deyirəm ki, isim əşyanın adını bildirir. Bir də isim haqqında izahlar verir. Hansı daha çətindir? İsim əşyanın adını bildirir. Bir bunu bilir. İzahlar verir. İzah vermək isimin nə olduğunu bilməkdən rahatdır. Daha doğrusu çətindir. Bəli. Gördüyünüz kimi. Burada biz sadəcə olaraq məlumata sahib olmağımızdan daha çox onu izah etmək daha önəmlidir. Bəs yaxşı, düsturu bilmək asandır, yoxsa misalı həll etmək? Misalı həll etmək. Düsturu bilmək asandır. Düsturu bilmək asandır da, nə var ki, düsturu əzbərləyirsən. A kvadratı bərabər minus B kvadratı. Bərabərdir A minus B, A plus B. Düsturu mən əzbər bilirəm onu. Mahiyyətini bilməsəm də əzbər bilirəm. Amma misalı həll eləmək artıq biraz daha çətindir. Çünki gələk misalı tətbiq eləyəsən, başa düşəsən, sonra tətbiq eləyəsən. Gördünüz, yoldaşlar, mənim sizə dediyim bu tapşırıq nümunələri, bu sual nümunələri biri digərindən çətindir. Bu çətinliyi nə təmin eləyir? Taksonomiya, Bloom taksonomiyası təmin eləyir. Gördünüz, siz dərslərinizdə uşaqlarınıza sual hazırlayanda bütün sualları eyni çətinlik səviyyəsində hazırlanmırsınız ki, sizin hazırladığınız sualların içində asanı da var, çətini də var, orta suallar da var. Hər tip suala rast gəlmək olur da. Deməli, suallar müxtəlif çətinlik səviyyələrinə uyğun şəkildə hazırlanır. Bunu da təmin eləyir nə? Məhz Bloom-un idrak taksonomiyası. Birinci mərhələ yadda saxlamaqdır və ya biz buna xatırlamaq deyirik. Birinci mərhələ olan xatırlamağın sualı çətin olar, yoxsa yaratmağın sualı çətin olar? Təbii ki, yaratmağın. Tətbiq çətin olar, yoxsa dəyər çətin olar? Təbii ki, dəyər. Çünki səviyyədən səviyyə keçid elədikcə, bacarıq daha da mürəkkəbləşir. Bir də yoldaşlar, yadda saxlayın. Bak, bilik yerini dəyişməyib birinci mərhələdə. Anlama da yerini dəyişməyib birinci mərhələdə. Tətbiq köhnədə nətər idisə, yenə də yerindədir. Yerini dəyişməyib. Analiz təhlildir, yenə də yerindədir. Sintez yerini dəyişib. 6-ya gəlib, dəyər yerini dəyişib 5-ə gəlibdir. Gördüyünüz kimi testdə bəzən belə verir. De, tətbiq etmək mərhələsi ilə bağlı doğru fikri göstərir. Belə bir sual verir. Ya, nətər yazır? Yazır ki, həm köhnə taksonomiyada, həm də təzə taksonomiyada eyni sıradadır. Hüsusü əla, düzdür də. Köhnədə də tətbiq üçüncüdür, təzədə də tətbiq üçüncüdür. Təzə köhnə deyəndə, yəni bu 2001-ci il versiyadır. Bu 56-cı il versiyadır, ona görə deyirəm. Yəni, amma bizə suallar. Təzə ilə düşür, köhnə ilə düşmür. Ona görə köhnəni unudaq. Köhnə bizə lazım deyil, yəni. İndi gəldik nəyə? Taksonomiyanın mərhələləri və mərhələlərə uyğun mən sizə burada nümunələr vermişəm. Amma əvvəlcə mən çox xahiş edirəm ki, dərsi oxuyanda konspektdən oxuyun yoldaşlar, konspektdən. Əgər konspektdən oxusaz, nümunələr zəngin olacaq sizin üçün və testdə də rahat şəkildə işləyə biləcəksiniz. Yox, kitabla oxusaz, onda bəzi məsələlər sizə qaranlıqlı qalacaq. Mən burada nümunəni çox vermişəm ki, kitabda bu qədər nümunə yoxdur yəni. Mən nümunələri çox vermişəm ki, təsəvvürə gətirin, bax, bu bir dənə bu səhifə təkcə xatırlamağa aiddir. Hər əsrə ayrı-ayrılıqda genişləndirilmiş şəkildə nümunələrlə zəngin vermişəm ki, testi işləyəndə rahat işləyə biləsiniz. Xatırlamaq və ya yadda saxlamaq birinci mərhələdir. Yoldaşlar, bu mərhələ... Və məsəl üçün, mən sizdən sual soruşuram. İndi tutalım, burada bir tarixçi var, yoxsa yoxdur.
Soruşuram Səfəvilər dövləti nə vaxt yaranıb? Belə bir sual soruşuram sizdən. 1500 deyil. Ha, 1501. İndi mən sizə sual verirəm. Bunu hardan bilirsiniz? Yada saxladıqda mənim. Mən bu oyunu hatırlayırım. Mən məsəl üçün də Azərbaycan dil ədəbiyyatı müəllimiyəm. Mən ama Səfəvilər dövlətinin yaranma tarixini bilirəm. Niyə bilirəm? Mən tarixçiyəm ki bilirəm. Tarixçi olmaq lazımdır. Yox. Yadımda qalıb. Yadımda qalıb. Yadda saxlamaq. Əzbərdir də. Yəni əzbərdir. Əzbər iki şey var. Ya bilirsən, ya bilmirsən. Əzbər budur. Bilirsən, əzbər, bilmirsən də öfsədə. Bir şey bilmirsənsə, bilmirsən deməkdir. Mən heç bilmirəm ki, Rusiya Federasiyası nə vaxt yaranıb. Bilmirəm, Rusiya nə vaxt yaranıb. Bilmirəm, Fransa nə vaxt. Bunları bilmirəm. Məcbur deyiləm buna. Amma bilə də bilərəm də. Hardan biləcəm? Gedəcəm, kitabı açacağım, qabağımı qoyacağım, oxuyacağım, deyəcəm, hə, deməli bu tarixdəymiş. Gördünüz yoldaşlar, mən sadəcə olaraq əzbərimdə saxlamışam bunu. Başqa da heç nə eləmirəm. İndi gəlin belə bir şey deyim. Uşaq şeirə əzbər bilir, bir də var şeiri izah eləyir. Hansı daha çətindir? İzah eləmək. İzah eləmək, düzdür. Çətindir, əlbəttə. Amma bir də var şeir əzbər bilir. Bu asandır da. Xatırlamaqda. Yox, şeir əzbər bir bəli asandır, xatırlamaq. Bəli yoldaşlar, burada da deyir, əvvəl əldə etdiyi bilik, fakt, termin, əsas konsept və məlumatları xatırlamaq, yadda saxlamaqdır. Əgər şagird ona keçilən məlumatı heç bir dəyişiklik etmədən, öz sözləri ilə ifadə etmədən olduğu kimi təqdim edirsə, o zaman idrak hər hansı bir informasiyanı yalnız xatırlayır. Bu da idraki sahənin ilk mərhələsidir. Elə bir heç nə eləmirsən də, əlinin papağını və əlinin başına qoyursan. Eyni papaqdır. Sən də deyirsən, Səfəvilər dövləti nə zaman yaranıb? 1501, hardan bilirsən, kitabdan oxumuşam. Başqa cür deyə bilməzsən, yox, niyə? Çünki orada nə yazdım, mən onu deyirəm. Görürsünüz yoldaşlar, bir məlumatı olduğu kimi çatdırdımsa xatırlamaqdır. Bayaq test var idi, yoldaşlar, Dəli Kür əsərində obrazı müəyyənləşdirmək. İndi sizin fikrinizcə o bu xatırlamağa uyğun gələrmi? Bəli. Bəli, müəllim. Sən orada Cahandar ağanı dəyişə bilərsən, yox. Şamxalı dəyişə bilərsən, yox. Məsəl üçün Zərnigardı məsəl dəyişə bilərsən, yox. Heç bir obrazı dəyişə bilmək. Çünki o əsərdə onlar var və qurtardı getdi. Ona görə bax, burada bir maraqlı bir məqam var. Yəni, bu mərhələ hansısa məlumatı bilik sadəcə yadda saxlamaq və xatırlamaq tələb olunur. İndi baxın, bura nə yazılıb? Daha çox hansı biliklə bağlıdır? Deklarativ biliklə bağlıdır yoldaşlar. Və həmişə yox ha, daha çox. Mən sizə deklarativ bilikdə bu qeydi yazdırmışdım. Deklarativ bilik daha çox Bloom taksonomiyasının aşağı təfəkkür səviyyələrinə uyğundur. Xatırlamaq da ATS-dədir də, yəni aşağı təfəkkür səviyyəsindədir. Gördüyünüz kimi deklarativ biliklə daha çox bağlıdır. İndi sual bizə qoşa düşə bilir yoldaşlar. İndi mən bayaqki nümunəni sizə deyirəm. Uşaq Dəli Kür romanındakı obrazları sadalayırsa, müəyyənləşdirirsə obrazları. Biliyin növü nə idi? Biliyin deklarativ. Növü. Deklarativ. Bəs burada mərhələni nə götürərsən? Xatırlamaq, anlamaq yoxsa tətbiq? Xatırlamaq. Təbii ki, təkcə xatırlamaq olacaq. Başa düşdü yoldaşlar? Bəli. Deklarativ biliyinə daha həmişə yox ha. Bax, burada gözüm ötəcən içində xüsusi diqqət eləyin. Həmişə yox, daha çox. Deklarativ biliklə bağlıdır. Qabağımıza çıxan sualların çoxsu onsuz da elə belə çıxır. Yəni, çoxsu belədir. Çox istisna vəziyyətləri bizə təqdim eləmirlər. Ona görə də daha çox deklarativlə deyəndə də testdə də görəcəksiniz ki, rahat şəkildə tapmaq olur. Əsasən. İndi yoldaşlar, gəlin mən burada verdiyim. Bu açar suallar, açar sözlər də var burada. Bu açar sözlərə fikir verin xüsusi. Bu açar sözləri bəzən biz nə edirik? Ancaq bu açar sözləri əzbərləyirik. Deyirik, əməllim, elə feilləri əzbərləsən bəsdir. Xeyr, bəs deyil. Çünki sən o feili əzbərləyəndə robot kimi onu əzbərləyirsən sadəcə olaraq. Bax, müəyyənləşdirmə feilini bayaqlarım harada vermişdi? Mən dedim, ismin dərəcələrini müəyyənləşdirir, sifətin dərəcələrini müəyyənləşdirir. Sifətin dərəcəsini müəyyənləşdirmə konseptual idi. Görsən, orada da var. Bu anlamağa əsaslanır, anlamağa. Amma desəm ki,
Dəlük əsərindəki obrazları müəyyənləşdirir. Bəsən bu xatırlamağa aiddir. Yəni feil bir feil başqa bir yerdə də ola bilər. Yəni məsələn xatırlamaqda olan feilə anlamaqda da rast gələ bilərsən, tətbiqdə də rast gələ bilərsən. Yəni feil çox da bizim belə deyim də düşər demiş umrumuzda olmamalıdır. Yəni biz buna çox da fikir verməyək. Bizim üçün ən vacib mərhələnin mahiyyətini dərk etməkdir ki, biz bunu nümunələrdən deyəcəyik. Baxın. Azərbaycan ədəbiyyatının böyük şəxsiyyətlərini sadalayın. Odlarını çəkirsən. Hadisələr xronoloji ardıcıllıqla deyin. Azərbaycan ədəbiyyatının böyük şəxsiyyətlərini tanıyır. Səhvlər dövlətin tarixində hadisələri sıralayın. İsimin tərifini verin. 7 vur 8 neçədir? Yəni bu şeydir də, vurma cədvəlidir, əzbərdir. 15-ci əsr Azərbaycan tarixinin əhəmiyyətli hadisələrinin tarixini sırala, sadala. Tarixdə baş verən verilmiş Azərbaycanın tanınmış şəkildə verilmiş Azərbaycan tanınmış sənət ustalarını tapın. Sulfat turşusunun sənayədə alınma reaksiyasının ardıcıllığını bilir. Sonra demiri ardıcıllıqla həll elə. Bu tətbiqə gedib çıxar. Amma deyir, ardıcıllığını sadəcə bilir. Kitabdan oxuyub ardansa bilir. Verilən anlayışları adlandır. Verilmiş hadisənin neçəsi Azərbaycanda paleolit dövrünə aid oldu. Onu seçin. Tarixinə baxırsan, seçirsən. Radiusu R olan çevrənin uzunluğu hansı düsturla hesablanır? Görsən, konkret suallardır. Yəni, nümunələrdir ki, bunların hər birinə də uyğun olaraq tapırıq nəyi? Xatırlamaq məlləsini. Başqa sual nümunələrinə baxaq. İsim nəyə deyilir? Səfəvlər dövlətinə vaxt yaranıb. Atom nüvəsinin yükü hansı zərəciklər hesabına yaranır? Bu hadisədən sonra nə baş verdi? Newton hansı fiziki kəmiyyətin vahididir? Sonra əsərin baş qəhrəmanı kim idi? Şuşa şəhəri nə vaxt işğaldan azad olundu? İkinci Qarabağ müharibəsi nə vaxt neçə gün davam etdi? Bugünkü mövzuya aid olan sözləri deyə bilərsənmi? Sonra verilmiş şəkildəki obyektləri adlandır. Sığorta nədir və onun neçə növü var? İsim nəyə deyilir? Neçə halı var? Sifət nəyə deyilir? Neçə dərəcəsi var? Hamısı faktdır da, əzbər faktdır. Nəyə aid olacaq? Təbii ki, xatırlamağa aid olacaq. Xatırlamaq mərhələsi tapılası ən rahat mərhələdir. Yəni, burada heç bir sıxıntı yaşamırıq biz. İkinci mərhələmiz nədir? Anlamaq. Yoldaşlar, anlamaq mərhələsinə gəldikdə isə yadınızda saxlayın ki, bu mərhələnin özəyini nə təşkil eləyir? Bu mərhələnin özəyini təşkil eləyir. Artıq əzbərlədiyin o birinci mərhələ var idi, xatırlamaq. Oradan sənə gələn, yığılıb gələn o əzbərlədiyin nümunələr ki var, əzbərində olan faktlar, onları başa düşmək, anlamaq, dərk etmək, mahiyyətini başa düşmək, izahını verə bilmək, hə bu niyə belədir deyə bilmək, səbəbini açıqlamaq, izahatını vermək. Və bu bizdən nəyi tələb edir? Anlamağı tələb edir. Və deyir ki, xatırladığı, yəni birinci mərhələdən götürdüyü, xatırladığı məlumat, fakt və konsepsiyadan məna çıxarmaq, öz əvvəlki bilikləri ilə yeni bilik arasında əlaqə qurmaqdır. Məlumatın müxtəlif formalarda təqdim edilməsi, izahatların verilməsi, nəticələrin çıxarılması, ümumiləşdirilməsi, qruplaşdırılması, nə bilim, müqayisələrin edilməsi, hamısı bu biliyi təmin, daha doğrusu bu anlamaq mərhələsinə aid edir. Bu sizə hansı biliyi xatırlatdı? Konseptual biliyi. Bəli, konseptual biliyi. Gördünüz, burada da bu yazılır. Bu mərhələ daha çox konseptual biliyi ilə əlaqəli olur. Bu mərhələ daha çox konseptual biliklə bağlıdır. Daha çox yenə də. Bunların da açar sözləri var, yoldaşlar. Bu açar sözlərlə də burada xüsusi diqqət eləyib tapa bilərik. Bir də açar ifadələrə baxa bilərik. Yoldaşlar, indi mən sizə sual verirəm ki, uşaq bəxt edilmiş sifətin dərəcələrini müəyyənləşdirir. Sifətin, məsələn, azaltma dərəcəsinə aid olan sözləri müəyyənləşdirir. Bunun üçün xatırlamaq bəs eləmir. Neyniyəsən gərək? Başa düşəsən. Başa düşmədə hansı mərhələdədir? Xatırlamaqda. Anlamaq. Üzr istəyirəm, anlamaqda. Sonra, məsələn, deyirəm ki, şagird nə deyəcəm? Bəlimiz başa düşmədimi? Uşaq sifətin dərəcələrini müəyyənləşdirir. Yəni ki, noşidi deyil müəllim, yoxsa necə müəyyənləşdirir? Yox, müəyyənləşdirir o demək ki, söz verilibdir, deyir hansı azaltma, hansı çoxaltma dərəcəsindədir, hansı adi dərəcədədir, onu müəyyənləşdirir. Uşaq əgər bunu əzbər bilsə adlarını tapa bilməz axı, xatırlamaq bəs eləmir. Gərək onu başa düşə ki, gərək anlaya ki, anlayanda artıq deyəcək, hə, demək ki, bu çoxaltmadır, bu azaltmadır, bu adidir. Xatırlamağı necə olacaq bəs, xatırlamağı? Deyirəm ki, isim, sifətin neçədən dərəcəsi var və hansılardır?
3 dərəcə adi azaltma çoxaltmaq. Söz və bunu deyəcək. Bu da olacaq xatırlamaq. Anlamaq mərhələsi artıq yoldaşlar məntiqə əsaslanır. Bax məntiqə yazıram. Məntiqə əsaslanır. Amma birinci mərhələ var, yəni xatırlamaq. Xatırlamaq isə yoldaşlar aid əsaslanırdı yaddaşa əsaslanır. Bax yaddaşa əsaslanır xatırlamaq, amma məntiqə əsaslanır nə anlamaq. Çünki məntiqi mühakimə görürsən, deyirsən, hə, deməli belə ola bilər, belə ola bilər. İndi uşağa vermişəm ki, Füzulinin məni candan usandırdı qəzəlini gəl danış. Uşaq gəlir danışır. Bu olur nə? Əzbər. Xatırlamaq. Deyirəm ki, Füzulinin məsələn məni candan usandırdı qəzəlinin ikinci beytində. Cana sən daha doğrusu deyir ki, orada canan sözü var. Deyir ki, hamının qamı bimarinə canan, dəvayı dərd edər ehsan, neçin qılmaz mənə dərman, məni bimar sanmazmı? Burada canan deyəndə müəllif nəyi nəzərdə tutur? Bunu izah elə, bu beyti izah elə. Uşaq, əzbəri ilə deyəsi deyil. Əminliklə deyirəm ki, əzbəri ilə deyəsi deyil. Başa düşəcək ki, hə, deməli, Füzuli burada bunu demək istəyir. Görsən, aydınlıq gətirir. İzahat verir. Öz sözləri ilə deyir bəzən. Öz başa düşdüyü tərzdə deyir. Kitab dili ilə danışmır. Nəyə aid olacaq? Təbii ki, anlamağa aid olacaq. Anlamaz. Sonra uşağa deyirsən ki, isim nəyə deyilir? Uşaq deyirəm, isim əşyanın adını bildirir. Sonra deyirsən, bəs yaxşı, isim əşyanı bildirir. Qəşək, bildim bunu. De görüm, İsmi ait nümunələr denən onda? Artıq anlamaq. Uşaq deyəcək. Anlamaq. Ay müəllim, mən tərifini əzbərləmişəm. Gördünüz, uşaq başa düşməyəcək. Çünki niyə? Əzbərləyib də ona görə. Əzbərlədiyinə görə. Amma nümunə gətirə bilsə, deməli, başa düşür ki, nümunə gətirir də. Sonra öz sözləri ilə demək. Öz sözləri ilə demək, yoldaşlar, o deməkdir ki, məsələn, parafraz etməkdir, parafraz etmək, öz sözlərinə çevirmək deməkdir. Yəni, uşaq deyir ki, müəllim, olar, mən şeir əzbər danışmayım, mən öz sözlərimlə izah eləyim. Ha, bu demək ki, başa düşür ki, öz sözlərinlə çevirə bilir də bunu anlamaq. İnterpretasiya eləmək. İnterpretasiya nədir? Fakt və ya hadisəni fərqli şəkildə demək. Yəni, bir şeyi olduğu kimi yox, özünün ona oxşar formada izahının verilməsi. İnterpretasiya eləmək bu, onu nəzərdir. Yenə də anlamaq. Sonra, ümumiləşdirmək. Bəx, biz konseptual bilikdəki fəaliyyətlər demişdik. Ümumiləşdirmək, səhv, nəticə, oxşarlıq, Gör, nə qədər şey var idi orada fəaliyyətlər. Onların hər biri bura aid olur. Ümumiləşdirmək, məsələn, uşaq mətni ümumiləşdirib danışır. Baş verən hadisələr ümumiləşdirir, qruplaşdırır. Sonra ümumi nəticə çıxardır. Sonra təsnif eləyir. Sonra eyni zamanda müqayisələr aparır. Müəyyənləşdirir. Bayaq müəyyənləşdirir feilini dedim sizə. Mən deyirəm ki, verilənlərin içərisindən Dəli Kür romanına aid olan obrazları müəyyənləşdirir. Bunu nə götürdük? Xatırlam, şey, deklarativ bilik. Deklarativ və mərhələ. Mərhələ nə idi? Xatırlamaq. Bəli, düzdür. Xatırlamaq. Düzdür. İndi mən deyirəm ki, mən indi deyirəm ki, müəllim şagirdlərə deyir ki, mətni oxuyun, mətnin məzmununa uyğun atalar sözü müəyyənləşdirin. Artıq anlamaq olur. Ay, sağ ol. Çünki mətni başa düşməsən, nə biləcəksən ki, bu atalar sözü ona gedir, yoxsa getmir. Bax, yenə də anlamaq. Təsnif etmək, təsvir etmək, müqayisə etmək, sözlərlə təsvir etmək, şəkil çəkmək mənasında yox, sözlə təsvir etmək. Necə? Təsnif etmək nə deməkdir? Nə? Təsnif etmək nə deməkdir? Təsnif etmək, qruplaşdırmaqdır da, qruplaşdırmaq, təsnif. Qruplaşdırmaqdır. Yəni, eyni qəbildən olanları eyni yerə qoymaq mənasında.
Onu yani başa düşük yani qruplaşdırır da. Bəli. Artıq sağ olacaq o. Nə şeydə paktologiya nə ola bilməz. Xeyr. Konsept ola Bak, bilər. gəlin baxaq anlamağın tapşırıq nümunələrinə. Deyirəm ki, yaradıcı yazıların üslubunu müəyyənləşdirir. Mətnin əsas hissəsini ümumiləşdirin. Dinlədiyiniz mətndə fakt vasitəni qruplaşdırıb ümumiləşdirin. Sonra ismin hal şəkilçilərinə uyğun nümunələr deyin. Oxuduğunuz mətndən nəticə çıxardın. Badiyə cırtdan nağılını oxuyub nəticə çıxardan uşaq hansı mərhələdədir? Təbii ki, anlamaq. Nəticə çıxarmaq nə deməkdir? Başa düşməkdir. Hə, deməli burada bunu deyirmiş. Hə, müəllif bunu çatdırmaq istəyirmiş. Deyə bilirsiniz, bu nədir? Anlayırsan da başa düşürsən bunu. Daha sonra burada nə deyir? Deyir ki, bu ismin hal şəkillərinə uyğun nümunələr deyin. Oxuduğunuz mətndən nəticə çıxardın. Mətni oxuyun. 15-ci əsrin sonu Azərbaycan ərazisində baş verən siyasi prosesləri ümumiləşdirin. Sonra verilmiş hekayəni öz sözlərinizlə danışın. Əsas qəhrəmanın hekayənin əvvəlində, ortasında və sonunda rolunu izah edin. Oksigen, fosfor və kükürd elementlərinin ümumi xüsusiyyətlərini müəyyən eləyin. Və ümumi xüsusiyyət deyəndə, yəni oxşarlığını, fərqliyini, yəni ümumiləşdirməyi də sadır. Sonra deyir ki, dairənin sahəsi üçün istifadə olunan riyazi düsturu. Əgər desəm ki, denən əzbərindir, xatırlamaqdır. İzah elə, anlamaqdır. Düsturdan istifadə elə, misal həll elə, o da tətbiqə gedəcək. Bundan sonra deyəcəm. Sonra bala sincaf nağılını ümumiləşdirərək öz sözlərinizlə danışın. Öz sözlərini deyirsə, deməli, təbii ki, nə olacaq? Anlamaq. Problemlərin növlərini təsnif edin. Regionumuzda yaşayan azsaylı xalqların mətbəxlərinin fərqli xüsusiyyətlərini yazın. Nə oxşar xüsusiyyətlərini yazın. Nə olacaq? Yenə də anlamaq. Bax, testlərin birində belə bir nümunə vermişəm. Nümunədə toplu isimlərin altından xətt çəkin. Yoldaşlar, toplu isimlərin altından xətt çəkin. Bunu görəndə deyir, ay mən, niyə xatırlamaq olmur? Niyə xatırlamaq olsun ki? Mən burada toplu isimdən tək isimi fərqləndirməsəm, nə biləcəm ki, bu toplu isimin altından xətt çəkəcəm, yoxsa yox? Məgər mən bütün toplu isimləri əzbər bilə bilərəm? Yox. Ona görə də toplu isimlərin altından xətt çəkin tapşırığı yadda saxlayın ki, aid olacaq nəyə? Anlamağa. Və ya deyirəm, isimin hallarının şəkilçilərini deyin. Nə olacaq? Xatırlamaq. Bəli, isimin hal şəkilçilərini deyin, xatırlamaqdır. Amma deyirəm, isimin, məsələn, yəlik halını cümlədə müəyyənləşdirin. Artıq anlamaq. Bu aid olacaq anlamağa. Sonra, gəlir və xərc anlayışının fərqini yazın. Folklor musiqisinə ait nümunələri göstərin. Mətindəki fakt hadisələr fərqli şəkildə ifadə edin. Girdiman dövlətin hökumdarı Cavanşirin yürütdüyü xarici siyasəti öz sözlərinizlə ümumiləşdirin deyiriksə, nə olacaq? Yenə də anlamaq. Anlamağa aid olacaq. Və yaxud da deyirəm ki, müqayisə aparın. Oxşar fərqli cəhətlərini tapın. Deyirəm, Səfəvi dövlətinin tarixi ilə Azərbaycan Respublikasını müqayisə eləyin. Nə olacaq? Anlamaq. Bəli, bu qədər. Əgər yox, onların xüsusiyyətlərini sadalayın deyirəmsə, xatırlamaq olacaq. Bəli, xatırlamaq olacaq. Bax, burada məsəl üçün vermişəm. Mətni oxuyub hansı nəticə çıxardın? Anlayışları fərqli formada yozumunu bilirsənmi? Verilmiş mətni öz sözlərinizdən ifadə edə bilərsinizmi? Verilmiş fikri necə izah edərdin? Verilmiş nümunəni necə təsnifləndirərdin? Əsərdəki hadisələri şəxsləri necə müqayisə edərdin? Verilmiş anlayışları necə ümumiləşdirərdin? İsim və sifətin oxşar fərqli cəhətlərini necə müqayisə edərdin? Cırtdan nağılını oxuyandan sonra insan davranışlarından fərqliliklərlə bağlı hansısa nəticəyə gəldiniz? Nəticə çıxarmaq varsa nə götürəcəksiniz? Anlamaq bacarığı götürəcəksiniz, yoldaşlar. Sonra gəldik nəyə? Sonra gəldik sizlə, yoldaşlar, tətbiq etməyə. Yadda saxlayın ki, Bloom taksonomiyasının mərhələləri bir-birinə sıx bağlıdır. Xatırlamaq olmasa anlamaq olmaz, anlamaq olmasa tətbiq olmaz. Çünki düsturu əzbər bilərək misal əlləmək olmur. Mən məsəl üçün bilirəm ki, V bərabərdir S bölünsün T düsturu var. Fizikada yadımda qalan düstur bir dənə budur. Amma bu düsturun nədən ibarət olduğunu, bu düsturu necə icra eləyirəm, necə həll eləyirəm, başım çıxmır. Görürüz, mən yolunu bilmirəm.
Mən sadəcə düsturu əzbər bilirəm. Bunun vasitəsilə mən misal həll eləyə bilərəmmi? Yox. Niyə həll eləyə bilmərəm? Çünki mən başa düşmürəm düsturu. Hiç bilmirəm bu nəyin düsturudur. Ona görə də həll eləyə bilməyəcəm. Demək, tətbiq üçün gərək anlayasan, başa düşəsən. Burada da deyir ki, bu mərhələdə hər hansı bir çalışma, məsələ və ya problemi həll etmək üçün prosedurlardan, bax fikir verin, prosedurlardan istifadə edə bilmək tələb olunur. Yəni şagird anladığı, fikir verin, anladığı məlumatı icra edə bilməli. Hansısa vəziyyətdə tətbiq etməli və yaxud çalışmanın tapşırığı yerinə yetirməlidir. Deməli, anlamasan burada tətbiq işi görünməyəcək. Burada həm də prosedurdan istifadə edirsən. Biz də biliyin hansı növünü demişik, prosedural. Ona görə burada bu qeydə də diqqət eləyək. Bu mərhələ bir çox hallarda, bütün hallarda deyil də, həmişə yox. Hansı biliklə bağlıdır? Təbii ki, prosedural biliklə bağlıdır. Ona görə bayaqlarım var idi testdə. Prosedural bilik daha çox nəyinlə bağlı olan bilikdir? Tətbiq etməklə. Tətbiq etməklə bağlı olan bilikdir. Bəli. Sonra yoldaşlar, gəlin nəyə diqqət eləyək? Burada görək bu tətbiq etməkdə nədir məsələ? Ümumiyyətlə, yadda saxlayın ki, tətbiq etməkdə olan fəaliyyətlər ki var, ha? Tətbiq etməkdə olan fəaliyyətlərin çoxusu riyaziyyatla bağlıdır. Məsələn, praktik işlərlə bağlıdır. Riyaziyyatda çox vaxt cavab tətbiq etmək çıxır. Və ya da hansı ki o biz orada həll eləyirik, hesablama aparırıq, eləyirik. Amma bundan çoxusu tətbiqə əsaslanırıq ona görə. Gəlin baxaq. Açar feillərimizə də əvvəlcə diqqət eləyək. Yenə deyirəm, açar feildən aslı qalmayın yoldaşlar. Çünki bir feil başqa mərhələdə də ola bilər. Bu bizi çaşdırmasın. Bu həll etmək, sxem çəkmək, tətbiq etmək, hesablamaq, istifadə etmək, sınaqdan keçirmək, cümlədə işlətmək, cümlə qurmaq, icra etmək, səhnələşdirmək, yəni rol oynamaq, həyata keçirmək, sonra yerinə yetirmək, təcrübə aparmaq nəyə aiddir? Aiddir tətbiq etmək mərhələsinə. Gəl tapşırıq nümunələrinə baxaq. Öyrəndiyiniz düsturdan istifadə edib hesablayın. Təbii ki, tətbiq olacaq. Və biliyin növü nə olacaq yoldaşda? Biliyin növü? Prosedural. Bəli. Prosedural bilik olacaq. Sonra deyirəm ki, bir də yoldaşlar, buna diqqət edin. Biri var, verilən məlumatlardan istifadə eləyərək məruzə hazırlayın. Bir də var ki, özünüzdən məruzə hazırlayın. Bax, özünüzdən məruzə hazırlayın deyirsə, cavab olacaq nə? Özünüzdən deyirsə. Yaratmaq. Yox, yaratmaq. Amma deyirəm, verilənlərdən istifadə eləyib məruzə hazırlayın. Sadəcə tətbiq. Sadəcə tətbiq. Prosedural. İndi burada da məsələn deyir də. Deyir ki, bax, müxtəlif mənbələrdən istifadə etməklə verilmiş mövzu üzrə yazılı məruzə hazırlayın. Bunu gedib yaratmaq götürmüyün. Bax, verilən mənbə əsasında eləyirsənsə, nə olacaq? Tətbiq olacaq. Bəli, tətbiq olacaq. Tətbiq. Sonra deyirəm, verilən misalları yerinə yetirin, verilmiş situasiyanı səhnələşdirin, sonra təhlükəsizlik qaydalarına riayət eləyin, sonra səsi bağlayaq da zəhmət olmasa, isimin bütün halları işlənən iki cümlə yazın, məsələnin həlli yolunu plan formasında nümayiş etdirin, mətindəki nitq etiketlərini cümlədə işlədin, sonra cümlədə işlədirsən, sonra tətbiq edirsən. Əgər desəm, nümunə gətir, deyəsən anlamaq, amma o nümunələr cümlədə işlət, deyəsən tətbiq. Plastilindən istifadə etməklə verilmiş maketin eskizini. Görsünüz, nədənsə istifadə edirsən, tətbiq edirsən. Hazırladığınız prezentasiyanı sinifdə təqdimatına yetirir, tətbiqdir. Mürəkkəb ədədi sadə vuruqlara ayırın, riyazi bir tapşırıqdır, tətbiqdir. Qarşınızdakı materialdan istifadə etməklə divar rəsimləri çəkin, tətbiqdir. Və yenə də nədənsə istifadə etməklə. Sonra öyrəndiyiniz düsturdan istifadə misalları həll edin, tətbiqdir. İsimin üç halının işləndiyi cümlə yaz, tətbiq. Eyni materialdan istifadə et, divar rəsimləri çək, tətbiq. Topladığınız təcrübədən istifadə et, puzzle qurun. Mətindəkindən mənbələrdən istifadə etməklə yazınızda düzəliş edin. Karbon oksidlərinin hansı havadan ağırdır və cavabını hesaplama ilə təsdiqlə, hesaplama.
Perimetri 24 santimetre olan beraber tərəfli üç bucağın xaricinə çəkilmiş çevrənin radiusunu tapın tətbiqdir. Maddənin aqregat halları mövzusunda bərk, maye və qaz plazma halının xüsusiyyətlərinə uyğun sxema hazırlayın. Görürsünüz, nəyəsə uyğun yenə sxema hazırlayırsan. Əgər desəm ki, özünüzdən sxema hazırlayın, bəs bu nə olar? Yaratmaq. Bəli, yaratmaq. Amma nədənsə istifadə edir deyirəmsə, təbii ki və təbii ki, bəli, olacaq tətbiq etmək. Sonra yoldaşlar, gəldik nəyə? Təhlil etmək mələsinə. Təhlil etmək mələsi, yoldaşlar, yadda saxlayın ki, yuxarı təfəkkür səviyyəsinə düşür artıq bu mərhələ. Bu mərhələnin mahiyyəti ondan ibarətdir ki, bu mərhələnin mahiyyəti ondan ibarətdir ki, bu mərhələdə şagird hər hansı bir anlayışı parçalayır, hissələrə bölür, ayırır. O var ya, belə bir söz işlədirik burada. Deyir ki, məlumatı materiala ayrı-ayrı hissələrə böl. Təhlil elə də, təhlil eləmək nə də? Analiz eləmək, parçalamaq, hissələrə bölmək, ayırmaq. Sözün mahiyyəti budur. Və testlərin birində belə bir nümunə var idi. Görüm necə edir yoldaşlar. Deyir ki, məlumatın hissələrə bölünməsi və bölünmüş hissələrin bir-birindən müqayisə olunması hansı mərhələyə aiddir? Cavab təhlil etmək. Biz zaten qanımızı analizə veririk də, tutaq ki, qanı analizə verəndə görürsünüz, qanımızı təhlil eləyirlər də, analiz eləyirlər. Görək, bu qanın tərkibində hansı maddələr nə qədərdir? Və bunu nəzərdə tutur. Burada da deyir ki, təhlil etmək mərhələsində şagirdlər bir obyekti, məlumatı, materialı ayrı-ayrı hissələrə bölüb, onların bir-birindən fərqliyi, eyni zamanda onların bir-biri ilə və bütöv şəkildə əlaqəsini müəyyənləşdirir. Təhlil etmə mərhələsində məlumatları müqayisə edərək ən vacib, ən səmərəli yol, bax, bizim əsas açar sözlərimiz bunlar olacaq. Ən, lap, daha, olduqca bu sözlər bizə çox köməkli edəcək bir təhlil tapaq. Bəli yoldaşlar, deyirəm ki, Səfəvilər dövlətinin banisi Şah İsmayıl Xətai ilə birinci təhmasi bir müqayisə edin. Hansı mərhələ olacaq? Təhlil. Yox yoldaşlar, müqayisə edin deyirəm sadəcə. Müqayisə. Məlum, anlamaq. Anlamaq. Sonra deyirəm ki, müqayisə edin və hansı bizim tariximiz üçün daha, belə deyək də, böyük işlər görmüşdür. Onu müəyyənləşdirin. Təhlil edin. İkisində də müqayisə var. Biri sadəcə müqayisə eləyir, biri isə müqayisə eləyib daha yaxşısını müəyyənləşdirir. Aydındır. Məsələn, deyirəm ki, sənə lazım olanın ən yaxşısını müəyyənləşdir. Daha yaxşısını müəyyənləşdir. Nə olacaq? Sonra deyirəm ki, misalı ən uğurlu bildiyin yolla həll et. Ən uğurlu. Təhlil. Yenə də təhlil. Təhlil. Aydındır yoldaşlar. Bəli, mən. Diqqətli oluruq bunda. Bəli, mən. Burada da deyir, bax, məlumatı müqayisə edərək, ən vacib, ən səmərəli yolu müəyyənləşdirmək və əsaslandırılması, müəllifin mövqeyinin müəyyənləşdirilməsi və əsaslandırılması fəaliyyətləri həyata keçirir. Və burada qeyd edim, bu mərhələ həm prosedural, həm də konseptual biliklə bağlı ola bilər. Yəni, bu kitabda yazılmayıb, mən bunu əlavə eləmişəm, çünki çox sualı testlərin nəticəsində əsasən deyirəm, həm prosedural, həm də konseptuala uyğun gələ bilər təhlil etmə mərhələsi. Bax, məsəl üçün, açar sözlərə baxın, parçalamaq, struktur tapmaq, ayırmaq, qarşılaşdırmaq, fərqləndirmək, təyin etmək, ayrıd etmək, tutuşdurmaq, müqayisə etmək, yoxlamaq, əsas ideyanı tapmaq, ən vacib məqamları müəyyən etmək təhlildir. Tapşırıq nümunələrinə bax, verilmiş mətni hissələrə bölün və hissələr arasında oxşar fərqliklər müəyyən edin. Bax, hissələrə bölün, bölünmüş hissələrin arasında oxşar fərqli cəhətləri müəyyənləşdirin. Nəyə aid olacaq? Təhlil etməyə aid olacaq. Sonra, əsərin müəllifinin baş qəhrəmana qarşı mövqeyini müəyyənləşdirin. Məndən ən çox soruşulan sual, ay müəllim, bu niyə dəyər olmur? Yoldaşlar, dəyərləndirmədə belə yazılıb. Yazılıb ki, baş qəhrəmana qarşı öz münasibətini bildir.
və yaxud da müəllifin dediyi sözü öz münasibətini. Bu dəyərdir, dəyər. Amma müəllifin baş qəhrəmana qarşı mövqeyini müəyyən elə. Sən münasibətini demir, müəllifin. Sən sadəcə baxırsan, görmələ, bu müəllif buna nətər yanaşır. Bax, elə bir sual verirəm ki, yoldaşlar, Cahandar ağa obrazına İsmail Şıxlının yanaşmasını müəyyənləşdirir. Nə olacaq? Nə götürəcək? Təhlil. Bir də var deyirəm, bəs sən Cahandar ağaya necə münasibət bildirirsən? Dəyərləndirmiş. Bu dəyər olacaq, bəli. Əgər öz münasibətini bildirməkdən danışırıqsa, yoldaşlar, öz münasibətini bildirməkdən. Bu dəyərdir. Amma başqasının mövqeyini müəyyənləşdirməkdən danışır. Bu təhlildir. Yəni, bunu səhv edib gəlib soruşmayın ki, müəllim, bu niyə belədir? Yəni, obraza sənin münasibətini soruşanda şəxsi fikrini bildirsənsə, bu dəyərdir. Başqasının mövqeyini müəyyənləşdirsən, bu dəyər ola bilməz. Bu olacaq nəyə? Təhlilə. Əsər təhlil edib əsas ideyasını müəyyən, əsas ideya. Vermiş mətnin quruluşu necə müəyyən edərdin? Təbii ki, nə edirsən? Quruluşunu, strukturunu müəyyənləşdirirsən. Burada belə bir açar ifadə var. Strukturunu tapmaq. Parçalayırsan, strukturunu tapırsan. Verilmiş mətindən vacib olmayan fikirləri ixtisar et, əsas ideyanı tap. Tapşırığı həll etmək üçün verilmiş qaydanın ən uğurlusunu seç. Həll edici məqamı göstərmək üçün sxema hazırla. Həll edici vacib, önəmli. Tədbir təşkil edin, bütün təşkilatı işləri görün və vacib olan addımları qeyd edin. Uyğun olan və olmayan, vacib olan və olmayan hissələri bir-birinə bax, vacib olan, olmayan, uyğun olan, olmayan. Sonra verilmiş mənəvi keyfiyyətlərdən hansı ictimai nəqliyyatda digərindən daha mühümdür, ən mühümdür. Sonra verilmiş məsələni ən səmərəli yolla həll et. Uyğun olanla olmayan, vacib olanla olmayan hissələr bir-birinə fərqləndir. Hadisə, deyirəm ki, məsəl üçün, burada ayrılmış hissələri yenidən necə qruplaşdırardın, ayrılmış. Elementlərin müxtəlif hissələrini müəyyənləşdirə bilərsəm, hissələrə parçalamaqla. Faktlar arasında əlaqə nədir? Əlaqənin müəyyənləşdirilməsi. Parçalanmış hissələr arasında fərqliyi müəyyənləşdirə bilərsənmi? Müəllifin baş qəhrəmana qarşı mövqeyini müəyyənləşdirə bilərsənmi? Burada hadisələri qruplaşdırmaq bu səhv gedibdir, bunu silirəm. Hə, əsərdəki əsas ideya nə idi? Bu oyundakı həll edici məqam nə idi? Kimi suallar nəyə aid olacaq? Təhlil. Təhlildə bax, əsas açar məqam budur. Ən, lab, daha, olduqca, vacib, əsas bunlar. Bir də bunu açar söz kimi yadınızda saxlayın ki, orada biraz bizi çaşdıra bilər. Bax, bu nümunə. Əsərin müəllifinin obraza qarşı öz mövqeyini müdafiə etməsi, mövqeyini müəyyənləşdirməsi. Aid olacaq nəyə? Təhlil etməyə. Sonra yoldaşlar, gəldik dəyərə. Görək, dəyər nədir? Dəyərləndirmə mərhələsi isə yoldaşlar. Bəli, başlayın. Bəli. Başlayın. Çoxdur hələ, yoxsa az. Deməli yoldaşlar, dəyərləndirmə mərhələsi nədir? Dəyərləndirmək mərhələsi artıq fikir bildirmək, münasibət bildirmək, yoxlamaq, mühakimə etmək, dəyərləndirmək, fikir əsaslandırmaq, meyar əsasında yoxlamaq, qiymətləndirmək, arqumentlər gətirmək, öz mövqeyindən fikir bildirmək, mən belə düşünürəm, mən fikrim budur, mən belə düşünürəmsə, mənim belə yanaşmam var, deyə bilirsənsə bu dəyərdir. Meyar əsasında, standart əsasında mühakimə etmək, yoxlamaq, tənqidi yanaşmaq, tənqidi fikir bildirmək hamısı dəyərləndirməkdir. Dəyərləndirmək mərhələsi də daha çox konseptual biliklə bağlıdır. Bağlıdır. Daha çox bu da konseptual biliyə bağlı olacaq. Kitab bunu da verməyibdir, bunu əlavə elədim bura. Demək yoldaşlar, açar feyir, baxın qiymətləndirmək, qərara gəlmək, mühakimə etmək, müdafiə etmək, yoxlamaq, əsaslandırmaq, dəyərləndirmək bura aiddir. Bax, debatda iştirak eləyəndə şəxs öz mövqeyini müdafiə eləyir. Demək ki, debatda iştirak eləmək dəyərdir. Baxa, şəxs Məlxətayə tarixdəki roluna münasibət bildirir. Fikrinizi əsaslandırmaq üçün debatda istifadə. Bax, debat. Məsələnin həll üçün istifadə etdiyiniz metodun effektivliyini meyar əsasında dəyərləndirin. Meyar əsasında dəyərləndirmək. Cırtdan nağılından, cırtdan və yoldaşlarının yol aracında qalarkən etdikləri seçimi mühakimə eləyin. Nəyə aid olacaq? Bu yenə də dəyərlər, dəyər. Sonra Ağqoyunlu hökmdarı Həsən Paşaya tarixi şəxsiyyət kimi öz münasibətini müdafiə et. Obraza öz münasibətinizi bildirmək üçün topladığınız arqumentləri əsaslandırın. Meyar cədvəli vasitəsilə obyektin üstünlükləri və çatışmazlıqlarını qiymətləndirin.
Sonra nəqliyyat vasitələrinin havanın çirkləndirilməsi ilə bağlı olan bu vəziyyətə tənqidi münasibət bildirin. Xüsusi maraq doğuran debat təşkil edin. Verilmiş situasiyanı mühakimə edin. Amasya sülhünün imzalandığı tarixi şərait haqqında fikir yürüdün. İbrahim Dərbəndinin Toxtamışla Teymur arasında siyasi müttəfiqlik seçiminin nəticəsini mühakimə et. Necə düşünürsünüz? Səfəv Osmanlı sülh müqaviləsinin hər dəfə pozulması labüt idimi və niyə? Labüt idimi fikrinizi əsaslandırın. Nəyə aiddir? Təbii ki, aiddir bu dəyərləndirmə mərhələsi. Öz şəxsi fikrini. Sənin keçələrimizə obrazın münasibətin necədir? Sualı. Sən uzun həzənin tarixi rolunu necə qiymətləndirirsən? Obrazı necə mühakimə edərdin? Müəllifin mövqeyini dəstəkləmək üçün hansı məlumatlardan istifadə edərdin? Müəllifin mövqeyini müəyyənləşdirmək demirəm, dəstəkləmək, yəni fikir bildirmək müəllifin mövqeyini. Bax deyirəm müəllifin mövqeyinə münasibətini bildir. Nə olacaq? Dəyər. Amma müəllifin mövqeyini müəyyənləşdir deyəndə deyəcəksən təhlil. Uzun Həsən haqqında öz mövqeyini müdafiə et. Necə düşünürsünüz? Rus sülhməramlarının Qarabağda gəlməsi pisdir yoxsa yaxşıdır və niyə? Fikrinizi əsaslandırın. Sonra seçdiyiniz yol nə dərəcədə effektivdir? 3-cü dünya müharibəsi təhlükəsi nə dərəcədə realdır? Kimi suallar qarşı tərəfin dəyərləndirmə, əsaslandırma, fikir bildirmə, münasibət bildirmə bacarıqlarını inkişaf elətdirir deyə dəyərləndirməyə aid olacaq. Ümid edirəm aydındır bu məsələ. Bir də yoldaş tərəf, məsəl üçün deyirəm müəllimənin işə qəbul imtahanının vaxtının uzadılması ilə bağlı məsələyə öz münasibətinizi bildirin. Ümumiyyətlə bununla bağlı nə deyə bilərsən? Deyirsənsə bu təhlil demək ki, dəyərləndirmə mərhələsində nümunə hesab olunacaq. Sonra yoldaşlar, gəldik sonuncu mərhələmiz olan yaratmağa. Yaratmaq Bloom taksonomiyasının ən pik nöqtəsidir. Yəni bu bacarığa sahib olmaq hər kəsdə olmur. Xüsusi istedadı ilə seçilən şəxslərdə daha çox bu mərhələnin inkişafını biz görə bilərik yoldaşlar. Bu mərhələ ilə bağlı yadınızda saxlayın ki, burada artıq bir şeyi özündən yaratmaq. Xüsusi elementlər. Yəni, nədənsə istifadə edir, nəsə düzəltmək yox ha. O el olanda o tətbiqə gedirdi. Məlumatlardan istifadə edərək nəsə hazırlamaq yox. O aid idi də tətbiqə. Burada belədir. Yaratmaq mərhələsində şagirdlər bəzi element hissələri əvvəllər aydın şəkildə verilməyən nümunə və struktur formasında yenidən tərtib edirlər. Başqa sözlə desək, bu mərhələdə vacib məqam odur ki, şagird elədiyi məlumatdan istifadə edərək yeni bir məhsul ortaya qoysun. Qeyri-standart mövqe yanaşma ortaya qoysun. Yəni, qeyri-standart mövqe bu nədir? Yeni bir qatqı, yenilik gətirsin. Hamıdan fərqli düşünsün. Bax, bunu nəzərdə tutur. Burada da prosedural və konseptual biliklə əlaqə var. Bax, burada da prosedural və nə ilə bağlılıq var? Deyilir, başlıq. Hər şey qarışdı. Və konseptualla əlaqə var. Müəllim, yaratmaqda bəs deyə bilmərik, metakognitiv bilik. O da var. Amma testlərdə daha çox 3 bilikdən istifadə olunur. Yəni, prosedural biliklə, elə bir taksonomiyanın daha doğrusu növləri ilə daha çox biliyin 3 növü aktiv şəkildə işlənir. Daha çox. Metakognitiv bağlı olur. Amma daha çox indi situasiyalar işlədikcə görəcəksiniz ki, daha çox prosedural, konseptual və metakognitiv daha çox taksonomiyanın mərhələləri ilə daha çox səsləşir. Amma metakognitiv də ola bilər. Yəni, onu dammırıq. Yaratmaq mərhələsində yaratmaq, tərtib etmək, plan tutmaq, birləşdirmək, ixtira etmək, quraşdırmaq, fərziyyələr irəli sürmək, dizayn etmək, hipotezlər, yəni hipotezlər fikir irəli sürmək, uydurmaq, inkişaf elətdirmək, formula etmək, qurmaq, təklif etmək, birləşdirmək, icad etmək kimi nümunələri buna göstərmək olar. Badeyin şəhərimizdə yaranan tıxasların aradan qaldırılması üçün öz təklifinizi əsasında plan tərtib edin. Bax, təklifini ver də sən nə düşünürsən ki, nə tər həll eləməyələr, planını ver. Desəydim ki, bu vəziyyətə öz münasibətini bildir, yaratmaq yox, onda götürədim dəyər. Amma plan tərtib elə, öz təklifini ver, yaratmaq. İşlənmiş, verilmiş melodiya üzərində yeni sözlər yaz və ya mahnı yarat. Şəxsi büdcənizin sxemini qurun.
Mövzu haqqında TV show, piyes, kukla tamaşası, rollu oyun, mahnı və ya pantonim qurun. Kompozisiya yaradın. Özünüzdən bir situasiya uydurun. Şəxsi büdcənizin sxemini düzəldin. Amma desəydim ki, verilənlər əsasında sxem hazırlayın. Onu da götürərdim nəyə? Tətbiq. Tətbiqi. Yox, desəydim, həll edici, önəmli məqamları göstərmək üçün sxem onda təhlil edəriz. Həll edici, önəmli. Amma dedim, şəxsi büdcənizin sxemini qur. Öz şəxsi büdcəndir, sənin yaratmaq olacaq. Hər hansı özünə məxsus şəxsi büdcəsi ola bilər. Müasir Amerikada özünü tapmaq üçün bir gün oyanan Jefferson haqqında bir hekayə yaz özündən. Ekologiyanın çirklənməsinin qarşısını almaq üçün tədbirlər planı hazırla. İşğaldan azad edilən torpaqlarımıza şəhərlər üçün təkliflər planı hazırla. Sinif qəzetinin üzü üçün dizayn fikirləş. Məhsulun effektiv satışı üçün yeni maketin planını hazırla. Mətni yarıda saxla və mətn üçün sonluq yaz. Suyun çirklənməsinin qarşısını almaq üçün təkliflər ver. Bildiyiniz bir melodiya yeni sözlər yaz və yeni melodiya bəstələ. Şəhərdə ictimai nəqliyyat sıxlığını həll etmək üçün yollar düşün. Sonra şəkil üzrə kiçik mətn qur. Özündən mətn qurursan. Verilən məlumatlar əsasında mətn qur deyəndə götürəcəksiniz bunu tətbiqə, amma şəkil üzrə mətn qur deyəndə götürəcəksiniz yaratmağa. Misalı, heç vaxt istifadə edilməyən yolla həll et. Baxın, yeni bir həll yolu fikirləşirsən. Heç kəsin istifadə eləmədiyi yol deyirsə, bu olacaq yaratmaq mərhələsinə aid nümunə. Bu qədər yoldaşlar, mənim deyəcəyim bunlar idi. Demək ki, taksonomiyanın növləri haqqında belə.